Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində, Kristal yaşayış kompleksində. Gözəl bir kompleksdəyik. Keçək mənzili sizə təqdim edeyim. Deməli, bu ev yerləşir 6-cı mərtəbədə, Kristal yaşayış kompleksidir, çox gözəl binadır, orijinal 2 otaqlıdır, kupçalıdır, burada belə bir yataq otağı var. Bu mənzildə qalan əşyalar 2 dənə kondisionerdir, pərdələr, mətbəx mebeli və kombi. Güzel bir mənzildi. Santar qovşağıdır. Burada ise böyle bir mətbəxi var. Buradan balkona çıxışı da var, belə bir balkonu var. Burada ise böyle bir konak otağı var. Mənzilin qiyməti 65 bin manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.